Hoş gördük əziz tamaşaçılar. Hoş gördük hər birinizi. Bəli, sabahlarınız beləcə Novruzlu açılmaqdadır. Sabahlarınız xoş açılsın. Yeni iş həftəsi başladı. Hər birinizə sabahınız xeyir olsun söyləmək istəyirəm. Əhvalınız yaxşı olsun və ən əsası budur ki, axır çərşənbəyə bir gün qaldı. Novruza da sayılı-sayılı belə desək 5-6 gün qaldı. Əhvalınız yaxşı olsun, keyfiniz saz olsun və biz də beləcə ondan sonra komandası olaraq sizinlə görüşək. Sizinlə 2 saat ərzində mükəmməl bir ondan sonra verilişini təqdim edək. Və anonslardan bəllidir ki, bugün studiyamızın qonağı, estradamızın divası, respublikamızın xalq artisti Aygün Ələsgər qızı Kazımova və əlbəttə ki, onun sənət dostu, estradamızın ən ekstravagant, super ulduzu Samir Bağırovdur. Onları dəvət edirəm bura. Xoş gəlmişsiniz. Görəydiniz bu xonçanı. Xoş gəlib, səfa gətirmişsiniz. Ay Allah, bir dənə Samir, bir dənə oturma, bir dənə belə dayan, bir dənə mən bu xonçanı göstər. Bu xonçada kisələrdir. Kisələrin içində də ki, deyərdim, bizim Novruzun ən dadlı, ən ləzzətli xuruşlarıdır, təamlarıdır ki, hə, düzdür, davam elə canım. Mən artıq sözümü dedim Aygün, sözümü dedim. Görsün, gəlmir, gələndə də gör necə gəlir də. Bu xonçanı bugün sən verilişinə hədiyə olaraq Ağçiçəyim sağ olsun. Onlar göndəriblər, sağ olsunlar doğrudan da. Bizim geyimimiz, əsas Samir necədir? Möhtəşəm yüzyıldır artıq, yəni gördüyüm o serialda. Sultan Süleyman. Olsun Sultan Süleyman. O da Sı, bu da Samir, o da Sultan Süleyman. Samir, o xonçanı qoy bura lütfən. 3 dənə Sı olar. Samir, qoy bura lütfən. Ay Allah, ay Allah, təşəkkürlər sizə uşaqlar. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Samir, o mikrofonu götür. O mikrofonu götür, Samir. Sən də istərdik səhər-səhər sənin salamını eşidək, tamaşılar. Axşam, axşam yox, səhərdir, səhər. Sabahınız xeyir, əziz tamaşıçılar. Yusuf, mən çox şadım. Mən də çox şadım. Burada bugün sənin verişdəyim. Öz də Aygünlə. Aygünlə, sən illərdir sənət dostu. Neçə ildir dostunuz, Samir? Çox. 20 ildən yuxarı olar. 20 ildən çox, 30 ilə yaxın. 30 ilə yaxındır və ən belə deyim də Samirin tarixə yazılası anlarından biri odur ki, səhər tezdən saat 7-də uyanır. Görünməyən bir şeydir, bu görünməyən bir şeydir. Bu Aygünün əməkdir, bu Aygünün zəhmətidir. Belə şey uca yoxdur, üsə mən. Hər şey okeydir, onda gəlin elə Aygün və Samirdən bir duet eşidək. Bəli, bu duet bizim illər öncə ifa etdiyimiz duetdir. Bu dueti ilk dəfə Bəhram Mansurovun gecəsində ifa etmişdik. Duetin musiqisi Eldar Mansurova aiddir. Bir daha adlanır. Gəlin eşidək.
Görün, baxın bir-birinizin qara gözlərinə bir də. Amma onları hər zaman bir yerdə görəsiniz və görəsiniz hər zaman. Amin. Çox sağ ol Yusif. Mən bu duet haqqında elə istəyirəm danışmaq istəyirəm. Harada siz əyləşə bilərsiniz? Bir yerdə. O yerişə bax. O şahanə yerişə bax. Allah, bu dueti ilk dəfə bizim Respublikamızın xalq artisti, gözəl sənətkarımız Flora xanım Kərimova ifa edib. Bəli. Və xalq artistimiz, dostumuz, canımız Faiq Ağayevlə bərabər. Bəli, onlarda da çox möhtəşəm alınırdı. Hətta biz düşünürdük ki, onlardan sonra bunu ifa etmək... Sizdə biraz drive çoxdur sizdə, eləmi? Biz başqa, biz nə üçün bu duet oxuduq? Bunun bir tarixçəsini də danışım. Tarixçəsi var, mən bilmirəcəm. Bəhram Mansurov gecəsi üçün konsert proqramı hazırlanırdı. Elə oldu ki, bu təklif, bu fikir bəstəkardan, mənim gözəl müəllimim Eldar Mansurovdan gəldi. Bəli, bizim, bizdir. Və biz bu mahnını ifa etdik. Mən o gecədə, bəli. Və həmin vaxtdan bu yana o mahnı sevilə-sevilə dinlənilməkdədir. Bəli. Həm Samirin ifasında, həm sənin ifanda. Həm Flora xanımın, həm də Faiqin. Buradan salamlayırıq dostlarımızı. Faiqi, Eldar Mansurovu, Flora Kərimovaya da və özəlliklə Eldar Mansurovu da böyük təşəkkürlərim, bu cür böyük əsərlər. Sən neçə mahnılarını oxudun sən Eldar Mansurov? Mən bəlkə də Eldar Mansurovun, Eldar müəllimin ən çox mahnılarını oxuyan müğənniyəm. Cavanşir Quliyevin ən çox bəstələrini oxuyan müğənniyəm. Vaqif Qərayzadənin ən çox. Çünki mən bir şey deyim, Vaqif müəllimin çox tələbələri olsa belə, o bir çox tələbələrinə mahnı bəstələməyib. Amma özəlliklə sənin üçün bəstələyib. Ən çox mənə bəstə edibdi, ondan sonra Zülfiyyə xan Babayevaya bəstə edibdi və qrupumuz üçün mahnılar yazıb Alim Qasımovla bərabər çalışanda bu babalardan bizə qalan babalar mahnımız, ondan sonra ilahi mahnımız çox, yəni qrup üçün, səslənmək üçün çox mahnılar bəstələyibdi. Amma ən çox yenə də mənə. Hər şeyin çoxu mənə qismət olub da, Yusif. Allah qismət edir. Hər şeyin çoxu sənə, hər şeyin, dostların da çoxu sənə qismət olub. Mən bunu ürəkdən, yəni hər zaman gördüm. Dostların çoxu ən sadiqi, ən yaxşısı. Bəli, bəli. Ən sadiqi sənin yanında. Hansı illərlə, mən bayaq söylədim, əziz tamaşılar. Samir, artıq bir şey burada etiraf edəm. Samiri neçə ildir, 10 il olaraq görmürəm Samiri. 5-6 il olar Samiri görmürəm. 5-6 il Samiri görmürəm. Və Samir çox dəyişib, yəni biraz arıqlayıb Samir. Mükəmməl, çox yaxşı bir tərzdə. Yəni diyetə filan, bu diyet hamısı bunun işləridir. O da sənin müəlliməndir də, eləmi? O da sənin müəlliməndir. Həncunun prodüseriyəm deyəsən. Yusif. Prodüser, mamıçka, necə istəyirsən? Amma çox yaxşıdır, çox yaxşıdır. Amma çox məni, necə sizə deyim, yığışdırır, yox. Собирает меня форму, дисциплинирует. Yığışdırır əl-əyağımı ki, yəni artıq sənətlə məşğul olmaq lazımdır, sənətlə mahnılar... Yuxusuna qədər kontrol edirəm. Yəni, açıqın deyim ki, mən inanmırdım. Mən ay gün buradan bir etiraf edəyim. Elə canım. Əziz tamaşıçılar, inan, mən deməli belə, əziz tamaşıçılar, axşam saat 11 aralarında Aygün'e yazdım ki, hər şey yaxşı, gözəl, dedi Yusuf, gəlir, əla. İnan, Aygün ürəyimdə şübhə var idi. Nəyə gündüm, Aygün gələcək. Amma, bax, bu kresloda əyləşən, bu cavan oğlan gəlmək böyük bir mənim bir sual altında idi. Nə? Samir səhər saat 10-da verilişi gələcək. Bu, bizə nə deməkdir? Bu, o deməkdir ki, nə bilim, gün doğmayacaq, yağış yağmayacaq. Və inan, indi gəlmişəm aşağıdan, deyirəm ki, aşağıdan Aygün maşınını gördüm. Bir dənə o mühafizə soruşsun, Aygün gəl. Samir, istəyir, soruşmağa qorxurdum Samir və buna çox sevindim. Deməli, yeni mahal. Deməli, əgər Samir səhər tezindən oyanırsa artıq sənə bir yerdə gəlib, deməli, yeni mahallar çıxacaq ortaya, Samir. Bəli, çıxacaq və bugün onun birini də ifa edəcək. Sən dünən Yusif, onu deyirsən, mən də özüm haradasa həycanlanırdım. Amma Samirin gəlməməyinə görə yox, məsuliyyət və s. və s. Səndə bu daha çoxdur. Və yeni mahnımızı oxuyacaq ilk dəfə. Samirə deyəndə ki, məhz Yusifin verilişinə gedirik ilk dəfə. Ay gün, nə yaxşı oldu Yusif, özümüz ki, doğmamız, canımız. Dünən mən oturmuşdum doktorlarımızla, bir axşam yeməyi idi. Belə düşündüm ki, telefona baxmıram. Geri gəlmişkən buradan doktorlarımı da salamlayıram. Psixologumuz Elnur müəllim və Araz doktorun onun ailəsini. Deyirəm, birdən telefona baxmıram, birdən dedim,
Mən Yusif ilə danışmamışam. Yusif 100% indi mənə SMS də yazıb, 100% səslər indi mənə səslər də. O səsləri eşitsəz şoka düşərsiniz. Bir də baxdım telefona ki, yazmışsan canım. O da sənin təbii ki, məsuliyyətindən irəli gəlir. Şey, nə qədər məni illərlə tanısan da, amma yenə də məsuliyyət başqa bir şeydir. Təbii. Həftədə 5 gün canlı efir, canlı yayım aparmaq və vaxtında gəlmək, hər şeyin ruslar demişkən çöpəsiz və s. Bu böyük bir peşəkarlıq tələbidir. Amma niyə Aygün, sən də veriliş aparmışsan, sənin də verilişin, saat neçidir sənin verilişin? Mənim verilişim başlayırdı. Burada Doğma ATV kanalında, əziz tamaşçılar. Onda başlayırdı həmişə. Sən də eynən, aynən elə. Aynən elə, düzdür. Ona görə bilirəm də nə deməkdir o. Bu Samir, yəni Aygünün aparıcılığında mən sözüm ola bilməzdi. Yəni baxırdım kənardan, baxırdım Aygün, afərin, Aygün, hələ. Canım, bəs mənim dostumsan sən. Bəs mən də öz dostlarımdan, məsələn, əgər aparıcılıq edirəmsə, aparıcı dostlarımdan öyrənirəm. Məsəl üçün, hansı layihədə prodüserluq edirəmsə, prodüser, peşəkar, əvvəlki. Yəni mən də sizdən baxıb götürmüşəm də sizin o xüsusiyyətlərinizi. Bunu etiraf verirsə, Aygün doğrudan onun bir daha qəlbinin təmizliyinə xəbər verir. İndi həmin duet səslənəcəyindir, yoxsa nə olacaq? Yox. Gəl istəyirsən dueti birazdan ifa edək. Biraz kənardan, aha. Samir oxusun, ya mən oxuyum sola bir mahnı. Onda ki, Aygün, sən mütəzə mahnı yalana baxalım. Yalana bax. Ay can. Yalana bax mahnısının, mən həmişə tərəfdarıyam ki, müğənnilər ifa edəndə mahnısını, onun müəlliflərini də mütləq şəkildə qeyd etsinlər. Mütləq. Çox vaxt mahnılar müğənninin adına çıxır. Flan kəsin mahnısı, xeyr. Amma əslində bəstəkar. Bəli, öncə müəllifləri qeyd etmək lazımdır. Bu mahnının da bəstəkarı Sevinç Tağıyeva, sözləri Sevinç Şirin, aranjumancısı bizim İslam Şirin. Aaa, İslam, bizim İslam, bəli. Bəli, və bu... Bu proyektin prodüseri bizim Kazım, Kazımovski, DJ. Sən yalnız dostlarına ətrafına yığmışsan, deyil mi? Ancaq dostlar, bəli. Nə deyirəm ki, tək olsun, yəni bu yeni bir mahnını gəlin bərabər eşidək, yalana bax. Yazılan son sevgi mektubunda okuyup gözler ağlar.
Teşekkürler canım. Çok sağ ol Azim. Sen her hansı bir okuduğun mahnı ne bileyim vallahi. İstersemez onu kita ya tamaşaçı çevirir ya da sen çevirirsen. Yəqin bu qarşılıqlı olur. Qarşılıqlı olur. Və əziz tamaşaçılar, mətbəximizdə isə bəli, Ziba xanım buradadır və təsadüfə bax. Yəni Aygün gəlir və Ziba xanım. İnan bu bir təsadüfdür Aygün. İnan bu bax, təsadüf. Görsən bayaq deyirsən bilmirəm Aygün tərəfindən olur yoxsa tamaşaçı. Bu qarşılıqlı sevgidir. Yani bu axı ürəkdən ürəyə yol var. Onu elə belə deməyiblər ki. Sən nə qədər edəm, nə bilim deyirlər o xoşbəxt bir anda doğulursan. Nəsə, yəqin belə olub Aygün sənin həyatında bu. Görək Ziba xalam nələr bişirir Ziba xalam. Xoş gördük. Səfa gördük sizi. Xoş gəlib, səfa gətirmişsiniz. Sizin gəlişiniz hər zaman bizim üçün toy bayram olur. Çünki dadlı, ləzzətli, ətirli yeməklər bişir burada. Belə Ziba xanım burada nələr bişəcək? Buyurun. Əvvələn salamlayıram sizləri, bütün tamaşaçılarımızı. Bugünləri biz hazırlayacaq turşu kebab. Turşu kebab? Bəli. Aygün, sən turşu kebab bilirsən necə olur? Turşu. Mənim burnuma bayaqdan aşı gəlir, Ayziba xanım. Düzdür yoxsa yox? Bəli, bəli. Bu yəqin aşın qarasıdır, hə? Bəli. Bəli, nələrsə pişirir. Burada nələrsə olacaq, deməli belə. Turşu kebab. Pulovumuz dəm alır. Plov, Aygün plov dedi ona görə. Bu plov Aygünə görə pişir be. Bəli. Sənə görə burada pişir plov Aygün. Geçən dəfə də Ziba xanım çox özəl, özə cürə-bəcürə yeməklər pişirmişdi. Dadlı, ləzzətli. Sağ olun, ay Ziba xanım. Sağ olun, plovumuzu qabacadan. Yusuf müəllim. Biz dünən şu plov yemişik. Qabacadan plov dəmir. Ay Yusuf, dünən plov yedik, bugün nə yərik? Bugün də yərik. Bəli, Aygünün diyetasını Ziba xanım təsəvvür edin ki, necə siz bozursunuz ki, bu adam sizin bişirdiyiniz yeməyi yiyir. Çünki bu adam, yəni Aygün bilirsiniz, son dərəcə çox qəti diyet rəayət edir və sizin yeməkləriniz görmək o qədər onu özünə heyran edir ki, Aygün bugün başdan yiyəcək. Mən bilirəm, Ziba xanımın bugün bişirdiyi yeməkdə başqa bir sevgi var. Başqa, yəni ürəyini qoyub o yemək. Təbii ki, belə. Ona görə onu dadmamaq günah olar. Təbii ki, bəli. Üzüməyəm, Aygün xanım nə qədər yesə də, həmişə incə xanımdır. Həmişə incə qalır. Eyyo, Ziba xanım, belə deməyin, çünki Aygün elə özünə işgəncələr verir ki, onun incə qalmasının səbəbləri mən bilirəm. Biz razı olmarıq, valla işgəncə verirsiniz. Aygün özünə işgəncələr verib ki, o, yeməmək, içməmək, su, nə bilim, hə, Samir düzdür. Aygün diyetalarından bütün ölkə danışır. Düzdür, yalan deyirəm, nə oradan da yalan deyirsən sən. Düzdür, Yusuf, sən məndən bağlı yalan danışmazsan. Plovumuzun düyüsünü yuduq əvvəlcədən. Əvvəlcədən yuduq, duzlu suda saxladıq saat yarım. Sonra dəmə qoyduq onu. Dəmə qoyduq. Süzdük, dəmə qoyduq. Turşu kebab üçün bizə lazım olur tikə ət. Yağlı da ola bilər, kimsə yağlı yemirsə, yağsız da ola bilər. Biz burada bu qiymətini biraz yağlı götürmüşük. Xoşum kebabalıcı küftələrdən. Bunu xırda küstəm, ət çəkən maşından çəkmişik, üzərinə soğan, duz, istiyot vurmuşuq, balaca küftələrə ayırmışıq. Bəli, cəfəri, 4 dəstə cəfəridir, 2 dəstə şüüddür, 2 dəstə şüüddür, ət çəkən maşından bunu çəkmişik. Bunu çəkirik, amma suyu çıxırıq, suraya... Bu çıxsın, dadı elə suyundan var. Suyu çıxır sonra bunu, aha. Sonra bizə lazım olacaq tikə ətlər, bunları da əvvəlcədən biraz qarşı. Bu da turşu kebabın üzərinə olur. Anladım. Əsasən bunda olur abqura. Abqura. Abqura mütləq olur. Bu abqura ilə pişirilir. Biz götürüb soğandağı eləyərik. Soğandağdan sonra küftələrimizi azca pişirərik. Pişirəndən sonra üzərinə tikə ətlər. Sonra üzərinə tökəcək bu ət çəkən maşından keçirilmiş bu göyərtilərimizi. Tam üzərinə yağ, bir də abqura. Dəmə qoyacaq, bir yarım saata hazır olacaq, süfrəyə verəcək. Sonra ikinci yemək, üçüncü yeməyimiz də səbzi kükü. Üçüncü yemək də var, ay Allah. Səbzi kükü olacaq. Səbzi kükü. Bəli, bayramlarda səbzi kükü olacaq. Səbzi kükü, Aygün səbzi kükü. Səbzi kükü üçün də bizə müxtəlif cür göyərtilərdən istifadə edirik biz burada. Azca qoz ləpəsi, yumurta, kərə yağı, duz, istiyot. Bir də sarı kökü. Bu bir desert kimi olacaq da səbzi kökü, belə deyək də. Lap yaxşı. Ən əsası budur ki, abqora çox xeyirlidir. Əziz tamaşaçılar, abqora son dərəcə xeyirlidir. Mənim yadımdadır, üzümün, deməli, üzüm adətən bizdə Bakı bağlarında üzüm avqust ayının sonunda dəyirdi. Mənim nənəm artıq
iyul ayında abqoralar, yəni o üzümlər dərərdi. Əlində bir-bir əzərdi onları da bu həvəy dəstədə. Onu sıxardı kəl üzümlən. Kəl üzümlən olmalıdır. Və son dərəcə xeyirli də abqorayım ki, yəni qan təzyiqi olanlar üçün son dərəcə xeyirli də abqora için. Bir də yeməklərimizdə, qədimi yeməklərimizdə istifadə edirik. Amma əfsuslar olsun ki, indi abquranı tapmaq çox çətindir. Çox çətindir, o da Bakı cəmadı daha çox. Bəli, bir Lənkəranda bunu yaxşı hazırlayırlar. Nə qədər biz işlətsək, bir də Bakı kəndlərində. Bakı kəndlərində. Çünki, bilməm, satışlı abquru var yoxsa yox, xəbərim yoxdur. Yoxdur, amma bunu Noxanıdan tapdırmışam. Oy, burada Noxanıya böyük salamlarımı yetiririk. Dünənləri sağ olsunlar ki, çatdırdılar, gətirdilər ki, təşəkkür, buradan Noxanıya, Bakının bütün kəndlərindən buradan böyük salamlarımızı yetiririk. Və Ziba xanım, mən sizi işinizdən ayırmayayım, işinizə davam edin. Və əziz tamaşaçılar, biraz da Samirlə danışaq. Samir, səninlə uzun vaxtdır, yəni görmürdüm səni. Yeni indi, bax, yəqin ki, Aygünlə nələrsə, yəni artıq bir dənə duetin çıxdı, çox bəyəndin. Oturdu evdə YouTube-da qulaq asırın Aygün. Doğrudan, bu Aygünün sənə təzgidi, Samir gəyə deyəmi, yoxsa sən dedin ki, Aygün gəyə bir duet oxuyaq? Əslində, əlbəttə, mən həmişə hazırım Aygünlə duet oxumaq. Plus, səbəbkar Aygündür. Səbəbkar Aygün. Məni çıxardı, məni belə şey ruh verdi. Ruh verdi, ən əsas. Ruh verdi, əlbəttə. Aygünlə yanında olanda istər-istəməz sənə ilham gəlir. Doğrudan bu ilə... Mən deyirəm, siqnal gəlir. Siqnal gəlir, hə. Ona görə... İş davam eləyəcək. Davam eləyəcək. Siz duetlər də... Mən duetlər, solo mağnıları, mən rejissor yanmayacağım. Aygünə çox sağ olun. Və Samir, yəqin ki, bu özəl bir bəstəkarlar olacaq, hansıda ki, sən gənc bəstəkarlar olacaq, yoxsa əvvəl işlədiyin bəstəkarlar olacaq, yoxsa cavan gənc bəstəkarlar olacaq? Gənclərlə çox istəyirəm. Gənclər olacaq, inşallah. Və həmişə deyir Samir ki, Aygün çox gənc bəstəkarlar var, aranjumançılar var. Bax, istəyirəm onlarla çalışmaq. Deyirəm ki, çox gözəl. Təbii ki, yeni nəfəs, tamam. Sən prodüsorun çox uğurludur. Çox yaxşı prodüsorun var, Samir. Çox ağırlıdır. Çox, bəli, çox müdrikdir. Və gəlin ilə Samirdən, bir dənə Samir Bağırovdan bir dənə mahnı işidək. Yəni, deyirdim sənə, ooo, çox sevdiyim mahnılardan, deyirdim sənə. Sevgi gözəldir. Dinləyək. Sən və mən bilirsən mi nələr keçir qəlbimdən Qorxuya səbəb yox yaxın gəl bir az Yolun yarısında dayanmaq olmaz Sevmək asan, sadiq olmaq çətindir Mənim ömrüm, sənin məhəbbətindir Deyirdim sənə, sevgi gözəldir Bütün işləri, sevgi düzəldir Deyirdim sənə Hayatımsan sen Deyirdim sənə Unut kədəri Həmişə çatsın Mənə həbəri Deyirdim sənə Səni sevirəm Sən bağışla mənə Sənin məhəbbətin gərəkdir yenə Gözəl kəlmələri deyirəm indi Mənim yanımda qal ömrüm sənindir Sevmək asan, sadiq olmaq çətindir Mənim ömrüm, sənin məhəbbətindir Deyirdim sənə, sevgi gözəldir Bütün işləri, sevgi düzəldir Deyirdim sənə Həyatımsan sən Deyirdim sənə Unut kədəri Həmişə çatsın Mənə həbərin Deyirdim sənə Səni sevirəm
Sağ ol, çok sağ ol. Biraz yavaş, yavaş yavaş. Bizim dekorasyonumuz mükemmeldi. Yani isterdim ki herhalde sezon sonuna kadar bu cür mükemmel bir tarzda kalsın. Böyle uşaklar bir şey soruşturalım sizden ki şovbiz aleminde genç bestekarlar var. Böyle böyle diyeyim de. Bir de yaşlı bestekarlar. Hazırda birçokları deyirler ki genç bestekarlar daha çok zamanın mı diyeyim musiklerin zövqünü tuturlar ve bununla daha çok daha çox deyirlər. Mən yaşlı deməzdim, daha təcrübəli, bəstəkarlar söyləyərdim. Bilirsən, indi ki texnika, canım sənə desin ki inkişaf eləyib, indi ki dünya məsələn başqa artıq çox biraz, şey kompüterlər, çox şey belə yığılır. Bəli, bəli. O, ona ola bilər ki, məsələn, yenə də zövqlə bağlıdır. Məsələn, mənə axırı vaxtlar, mən son illər yazırlar ki, Aygün, biz Eldar Mansurov, Cavanşir Quliyev bəstələri istəyirik. Biz səndən, bəli, Vagif Gərəzadə bəstələri istəyirik. Biz səndən əvvəlki ifa etdiyin mahnıları istəyirik. Bax, belə də olur, belə də olur. Amma ən çox mən sənə söyləyim ki, məndən istəyirlər məhz əvvəl ifa etdiyim mahnıda. Amma Eldar Mansurov məmnuniyyətlə, yəni sənin üçün mahnı yazıb və yazar və məmnuniyyətlə də istəyir ki, sən ifa edəsən. Eylə bu Vagif Gərəzadəyə də aiddir. Cavanşir Quliyev burada yoxsa Türkiyədə? Cavanşir Quliyev buradaydı, getdi, mənim ad günümdə buradaydı. Cavanşir Quliyevin yeni bəstələri var, onları ifa edəcəm. Elə birini anons edeyim sənin verilişindən. Musiqisi Cavanşir Quliyevə, sözləri Mir Yusifə. Yox. Pardon, səhv saldım. Yusiflər sənə həmçə çaşdırır da. Yusiflər çaşdırır. Mir Yusif bizim Mir Yusif yox. Bəli. Ola bilər, üzr istəyirəm, səhv salıram. Mahnı belə adlanır, Şairim. Şairim, oh. Şairim, bəli. Bu mahnı da mən öz hazırdım. Hazırdım. Sadəcə o qədər ki, yeni mahnılar indi yeni çıxıbdır, bəli, bu mahnı. Ona görə vaxtını gözləyirik ki, biraz keçsin, onu təqdim edəcəm. Və bu mahnı da mən özüm həsr edəcəm öz şair dostuma. Onu artıq o layihəni təqdim edəndə. Orada olacaq o. Sonra bax, bu yaxınlarda bir gənc bəstəkar. Bax, Cavanşir Quliyev dedim, bir gənc bəstəkar söyləyim, ondan bir mahnı olacaqdı. Yəni, tam şov biznesə, tam bugünə aid şən bir mahnı olacaqdı. Adı da belə adlanır, Orasına, Burasına. Orasına, Burasına. Allah, Allah, Allah. Mahnının adına bax. Görəsən, o nə demək istəyir orada, orasına, burasına demək, o nə deməkdir? Neyse, şıltaq mahnı olmalıdır. Çox, bəli, çox məlum. Nə deyirəm ki, tək olsun, yəni mahnı xoş məlamlı olsun, əzləmişlər. Hazırda isə zamanı gəldi. Sizin nəzərinizə sponsorları çatdırım. Belə ki, kamera məni müşahidə edirsiniz. Əzləmişlər, ondan sonra verilişi tam keyfi ilə, tam deyərdim bayram ağbabası ilə davam etməkdədir və bugünkü qonaqlarımız artıq bəllidir sizə. Estradımızın civası Aygün Ələsgər qızı Kazım. Bunu ancaq mən deyirəm belə. Aygün Ələsgər qızı Kazım. Türkiyə abi, yalnız mən bu elan edirəm. Buna mənim eksklüziv hüquq verib o. Və bir də ekstravagant müqəllimimiz Samir Bağırovdur. Yəni, illərdir sevdiyim böyük dostlarım bugün burada ondan sonra verilişindədir. Burada mən sualım Samir sənə olacaq. Hər birimiz uşaq vaxtı Noruzu bir cür xatırlayırlar. Yanda nə qalıb Noruzda, nə qalıb yadında? Bax, bu dəqiqə, bax, bu cür Noruz xonçası, diva bu cür Noruz xonçası ilə gəldim. Yadında nə qalıb Noruzdan, nələr qalıb yadında, uşaq vaxtlarında,
bir şey yanında kalıp Noruzdan yoksa? Hı, en esas şiriniyat elbette. Şiriniyat kat, en esas şiriniyat. Baklava, en sevdiğim yemeği ama... Baklava yemirəm. Şeker. Buradan baklavanı sevmeyen yok dedi ki. Öyle bir insan yeriz. Baklavanı, şeker buranı. Baklava, şeker bura. 90 milyar kalori var da biləsən de. Argun ama sen ona girirsen yoksa diye kenardan bakırsan. Yok canım. Gün bile danışır hiç apetit öldürür. Bu psikoloji təsir göstərir. Hadi ki yeme. İnanırsan, Aygün yemeği görersen, daha insan ac olanda apetit gelir. Apetit. Duzsuz. Suvaryon ne bela? Düz Aygün'ün yediği yani tuzsuz, yağsız, kaynanmış, toyuğu kaynadır saatlerden, toyuğu laf ölür. Ben sen bir sürü, aslında en sağlam yemeği odur. O düzdü, o kızarmış en falan. O kızarmış var sonra o çöreğle, sonra şirniyat, sonra duz. Bak, bir üç ya dört ölüm var da. Ağ ölüm var. Ağ, bu ağ ölüm, geldi, şeker, bu duzdu, bu narkotikti. Bəli. Və yani bunlar doğrudan da çok ziyandı organizme. Bu duzdu, şirniyatdı. Mesela şirniyat yiyen, çok yiyen insan şekerden başka ne kadar istiyorsan hastalıklar olur. Veya da çok duzlu yiyen insanda ne kadar istiyorsan hastalıklar olur. Mesela şekeri meyve ile əvəz etmək olar. Şəkəri meyvə qurusu ilə. Bax, çayıvı iç kişmişlə. Aha, bak, o da o çox. İç qayısı qurusu ilə. Aha. Məsələn, əgər şirniyyat istəyirsənsə. Bəli, xurma ilə, yəni İran xurması. Bəli, bəli, yəni rahat yeyə bilərsən. Orada şəkər var, glukozanı o ilə qəbul edirsən. Bəli, yəni təbii. Bax, bu qozda, fındıqda o qədər lazım olan. Bəli, fındıqda daha çox lazım. Çünki insan gündə 5-6 ilə yeməlidir. Bəli, zülallar var və o çox orqanizmə çox lazımdır. Çünki fındığın, qozun yağı özündəndir. Ve bir dənə də belə məsləhət böyük çıxmasın kimi söyleyeyim. Qozdur, fındıqdır, qırılanda, soyulanda, ortalığa qoyulanda başqa. Qabığını, qabığını. Amma qabığını sındırıb yiyəndə bu tamam başqa. Gülü dərirsən, görsən gülü dərəndən sonra gül elə bir incir də, bir müddət o da solur. Qoz da elədir. Qozu sındırırsan, artıq qabığını çıxıb qoyursan, bu artıq qapalı qalanda hər şeyi saxlayır öz üzərində. Amma sınıb... Ləpə kimi, yəni da məsləhət. Həm də qızarmış, yəni ləpələr də o qədər, yəni qızarmamış, qabığısı soyulmamışdan bir o qədər xeyirli deyil. Əsas gərək onun qabığını özün sındırıb, özün yiyəsən. Axşamdan da qozu, fındığı suya qoysanız biraz. Xüsusi məsləhətlər gedir, əziz tamaşaçılar, qulaq asın. Çünki Aygünün bu Novruz məsləhətləri. Bu qızıl fondumlandı. Qızıl fondumlandı. Bir də axşamdan əgər qozu, fındığı suya qoysanız, səhər onu yiyəndə həm dadında fərqi görəcəksiniz. Həm də onun da təsiri başqadır. Yox, onu satanlar qozu, fındığı suya qoyurlar ki, ağır gəlsin. Tərəzi də ağır gəlsin. Yox, özün, məsələn, yemək istəyirsən səhər. O daha lezzetli olur. Həm, həm dadı başqadır, həm də vitamini başqa. Tamam, diyorum, başqa yəqin proses baş verir. Mən də bu cür məsləhətləri rəyət edirəm, amma yəqin ki bunu büyün edərəm. Evdən elə qoz fındığımı hamısı salaram vannanın içində. Ev yox, ləyəmişim. Vanna qəbul eləsin, hə, qoz fındıqlar biraz. Hazırda isə, bəli, divamızdan bir mahnı gələcək bu dəqiqə. Yəni mahnıların sayı hesabı yoxdur. Mənim bu mahnılar haqqında Aygündə bir sıra suallarım olacaq. Bir dənə mahnı işləyək sabah erkən Aygün Kazımovadan. Musiqisi Kemal müəllimə aiddir. Sözləri Baba Vəzroğluya. Olmasam olmayasam. Sen de yoksan bir keder gelsin.
günleri. Son seferde bir yerde olan, bu dünyada ayrı düşmeli. Belki soğuşa sana döneceğim. Sensiz yaşadığım ömür gün değil. Min güzel yığışa bir ay gün değil. Olmazsam olmayacağım. Bir günüm gecem sensiz. Sen bensiz hiç kimsen. Hiç kimsen. Ben kimem. Kimem. Bir gecem sensiz. Sen kimsen, hiç kimsen bensiz. Ben en çok sevdiğim anılardan biriydi bunlar. Yani musiki Kemal'a ait, yani özel bir şey, özel bir eserdi. En çok da yani Kemal müəllimin sənin üçün bəstələdiyi Nigaranam adlı mahnı. Ümumiyyətlə məncə ən böyük bir sənətində fikdə olan, zirvədə olan bir əsərdi. Çox maraqlıdır bu mahnı, doğrudan da çox sevildi Əmir Pürtarımda. Çox sevildi. Çox da sevildiyinə görə mən onu bir neçə aranjman elədim. Hətta qızım İlqarə üçün də onu tam belə müasir tərzdə İlqarə də oxuyacaq onunla. Bəli. Artıq yəni yeni bir fərq verir. Bəli, yeni bir nəfəs DJ ilə bərabər. Oho. Çox, hətta orada sözlər var ortada. Ey Mr. DJ, play the disco. Ah. Səndən Nigaranam. Səni İlqarənin ifadəsində çox orijinal alındı. Və mən deyərdim bu Nigaranam mahnısı beynəlxalq layihə oldu. Elədir. Yəni, Tarkan da oxuyacaq o mahnını. Bəli. Tarkan da oxuyacaq. Biraz sözlərində dəyişiklik edib. Özbəkistanda da oxudular mahnını. Özbəkistanda oxudular. Burada bizim çox müğənnilərimiz, sənətçilərimiz oxudu. Hər kəsdə bir cür alındı. Hər kəsdə. Bəli, hər kəsdə çox özünə məxsus, orijinal alındı. Hər özünə məxsus bir tərzi ifadə etdi. Bax, Samir artıq müəyyən müddətdən sonra yenidən sənətə qayıtdı. Bu çox yəni sənətdədir, çox yaxşıdır və artıq bir yeni bir duet ortaya çıxdı. Hər bir kəs bəyəndi. Bir zamanlar Aygül səndə bir durğunluq var idi, amma sən ki yenidən elə bir ki axır vaxtda start götürmüşsən. Sanki yeni bir yəni şeylərə başlayırsan. Bütün bunlar nəyə əlaqə gəldi? Bu... Yeni bir ruh varmı, yoxsa könüldə yeni bir nələrsə var? Kəş sən deyən gerçək olar da, Yusif. Deməli yoxdur heç nə ortada. Yox, boşluqdan. Anladım. Bütün sevgim, hər şeyin varlığımla indi sənətimə vermişəm bütün gücümü. Mən elə onu Samirdə də, bax, yaradıcı insanlarda mütləq bu aralar olmalıdır. Kiçik bir pauza, yəni, kiçik bir fasilə. Pauza. Mütləq fasilə olmalıdır bu. Çünki ilin 365 günü layihə, mahnı. Bu həm yorucu olar, həm sənətçi yorular, həm tamaşaçı yorular. Və ən nəhayət bir layihə etmək üçün mütləq bir kənara çəkilib o layihənin üzərində çalışmalısan da. Yarım-yarım çıxmamalısan ki efirə. Və yaradıcı insanlar da mən özümdən, Samirdən götürürəm. Belə fasilələr edəndə başqa bir enerji ilə, bax, başqa bir imicdə. Məsələn, kim gözləyərdi ki, Samir ilk dəfə efirə belə imicdə çıxacaq? Heç kəs. Amma bir söz də deyim. Bu fasilədən sonra çıxanda... Belə sevgi hiss edirsən, bilirsiniz bu nədir?
tamaşçılar ve hardasını doğru şok atıyor tamaşçılar. İlk eden de bunu hissedebilirsin. Ya test et doğrudan, test et. Meseleden sonra sen tutursun doğrudan iyice seni gözleyirler. Sen için darıxırlar. Sen iyice darıxırlar. Bu çok vacil. Bu çok yakışıdır. En esası budur ki, Samir bakmayarak ki, Samir sen yani bir müddet sənətinə pauza vermişsin ama her zaman seni aktarırdı tamaşaçı. Her zaman doğrudan biri. Samir Bağırov adı, her adam, her sənətkar, müğənniye bu nəsib olan bir şey değil. Çok yani doğrudan Samir Bağırov adı her zaman aktarılırdı. Bəs Samir Bağırov hanım, bu da oradan beləydi. Və mən hər dəfədə, mən o gün burada etiraf edirəm, radyoda sənin mahnımı verirəm. Bilirəm canım, çok sağ ol. Sən nə deyirdin kışda? Kışda verirdim, Samir indi kışdı. Samir artık bahar gəlir. Deyirdim, daha hətta Rusça dedim, Samir prasnisi poy. İnan yani Samir'den bunu etiraf edirəm. Bilirəm, Samir oxu, yeni mahallar səndən gözü, yeni mahallar gözü. Və axır ki, mənim deməklərimin ən sona axırda, bəli, öz dostunla bir yerdə çıxdı. Sən çok güzel vurguladın Yusif. Efirde bir müddət olmayan ve hansısa bir bunun kimi məsələn 5 il fasilə verən her sənətçini tamaşaçı özləmir. Özləyir ve axtarır her zaman. Gözləmir. Her sənətçiyə bu xas olan belə deyim şans deyil. Demek ki biz xoşbəxt insanı. Bəli təbii belədir. Yəni səni sevirlər, səni istəyirlər. Elə sənətçilər var ki onlar efirə çıxmayan deyirlər, onları unudurlar. Elə sənətçilər var ki var ya yoxdur o tamaşaçıya ruslar deyir biz razılışına. O en qorxuludur. En qorxulu o insandır ki o olanda olmayanda yani hə. var da yox yoxdur da hə nə yani, olsun. Sıradan yani, hava dəyişmir. Sıradan biri, bəli. O böyük şanssızlıq. Yox Aygün bəy düz dedi. Hərdən fasilə verib sonra ortaya çıxmaq çox yaxşı olur. Əlbəttə. Fasilə verib sonra ortaya çıxmaq o çox yaxşı. Kiçik bir fasilə və gündə hardasa görməyə insan sanki tamaşaçının gözü yorulur. Və Aygün bəy belə bir sualı sən vermək istəyirəm. Bəlkə özəlliklə mən bunu sənə ünvanlandırmaq istəyirəm. Niye indi bizim şobinin ise böyük bir güclü rəqabət yoxdur? Güclü rəqabət istəyirəm mən. Yani güclü rəqabət mahnılarla və yaxud müğənnilərlə. Yoxsa bu var, yoxsa mən bunu sezə bilmirəm. Bilirsən, Yusif. Biraz Nigaran mahnısı gəlir fonda. Fikrim dağıldı. Əvvəl sanki bir şov var, indi bu şov yoxdur. İndi sanki bir monoton bir tərzdədir. Belə qəşəng bu hava, bayram. Rəqabət haqqında danışmaq heç lazım. Yox, rəqabət çox yaxşıdır. Yusuf, bilirsən, rəqabət çox gözəl şeydir. Sağlam rəqabətdə təbii ki, bunu biz tez-tez istifadə edirik. Bax, məsələn, Samir bir layihə çıxartdı. Aha, nə gözəl, nə super. Mən indi bu layihəmi ondan da gözəl çıxartmaq istəyirəm. Bax, belə bir rəqabət. Yoxsa Samir layihə çıxartdı. Alttan yazılar çıxardım. Buradan çıxım magazin proqramına atmacaqdım. Məqsədim hansısa verilişə çıxıb, onun canlı efirindən özüm üçün yox. Kiməsə söz atmaq üçün istifadə edim. Və onu, nə bilim, ləkəliyim və yaxud da şəriyim. Bu sənət deyil. Əlbəttə, bu sənət deyil və bunu edən insan, əgər bilsə ki, nə qədər bununla özünə ziyan vurur. Cılızdırdı. Nə qədər özünü tamaşaçının gözündən. Yəni, o sözləri demək cəsarət demək deyil. Bu sözləri açıqlamaq o cəsarət deyil. O sadəcə sənin elə bundan ibarət olmağın deməkdir. Bəli, o deməkdir. Yəni, elə müğənnilər var ki, məsələn, insanlar var ki, girirsən internetdə adını, soyadını yazırsan, yaradıcılığından çox kiminləsə qalmaqalları çıxır. Ay Allah, uzaq. O doğrudan da mən deyərdim bir şanssızlıqdır. Elə sənətçilərə mən buradan, necə deyirim, Novruzda yeni, bəli, sənət, necə deyərim, uğurları, sənət inkişafı, sənətə bağlanmaq həvəsi, necə deyərlər, nə bilim, ürəkləri, vaxtları, işləri ancaq özlərinə və öz gözəl işlərinə qarışsın. Onu arzu etmək istəyərdim. Çünki uğur məhz belə insanlarda olur. Hərdən deyirlər, uğurun açarı nədir? Hər şey insanın öz əlindədir. Uğurun açarı da, uğursuzluğun qıfılı da, hər şey. İnsan xoş niyyətli olarsa, insan doğrudan da sevdiyi peşəni, sənəti üçün əmək sərf edərsə, sevgi qoyarsa, hər şeyi götür-qoy edərsə, hər addımını, hər danışığını əlbəttə ki, o insan sevilər, uğur qazanar. Və hazırda Samir. Səndən mahnı eşidəcəyik bu dəqiqə. Samir, mən sevdiyim mahnı yəqin olar. Bizim sevdiyim mahnı. Rəhim Rəhimli bəstələdi bu mahnı. Gəlin eşidək. Dostumuz Rəhim Rəhimlinin bəstələsi olan. Son yarpaq. Son yarpaq. Thank you.
Düşende son yarpak üst tutar durnalar geri ellere. Gazardan ayrılan durna tek dönerim öten günlere. Son yarpak üst tutar durnalar geri ellere. Gazardan ayrılan durna tek dönmedem öten günlere. Boylanıp ömrüme çöken dumanlar karşımda canlanar hayalin seni. Teşekkürler Samir sana. Teşekkürler. Çok yani. Sevirəm bu mahnısını Samir'in. Bravo sənə. Rəhim var ol Rəhim. Sağ ol. Teşekkürler Samir. Ne güzel yani, mükemmel okur. Yani... O iki tane not var. Aha. O iki tane nota belki ben mənim rəhim partlayarım. Allah Allah. Yani Samir en çok lirikan ama Samir lirikadan başka senin şen mahnılarında var da. Var var. Aktarıram yani o iller bundan evvel ifa etmişti. Aktarıram diyor gel aktarıram mahnısı var idi. Ya da dere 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 o mahnı ve o mahnı var idi ve özellikle ama Gebeliyeden Aygün Samir'in vizit kartı Talih'in oynadı. Talih'in oyunu dere dere. Beli ben razıyım. Bak o razıyım. Samir o mahnıyı da daha çok tanındı. Ama Yurmalı'ya giden de ise Samir yadıma gəlir Rəşid Bəbudun mahnısını okumuşdu. Bəli. Yalta. Yalta. Yalta dedi. Yurmalı dedi. Sevgiliyim elbette. Sevgili mi? Biz Yurmalı'ya bir yerde gitmemiştik. Gitmemiştik. Ama sonra Samir tek çıkmıştı. Sonra 91. yıldan. Yalta'daydı da o sevgili mahnısını ifa etmiştin. O vaxt yani
Çok beğenilmişti o zaman o vakti ifası. Bu yarışmalar, beynəlxalq yarışmalar, o vaxtı Sesayuzlu yarışmalar, bunlar çok yarışmalar. Büyük məktəbdir. Tabii. Ben düşünürüm ki, necə bizim idmançılarımız qavalla. Ama bir tane de, sen bir tane de mahnı okumuştun. Babuşka, Reabuşka, onu da okumuşsan. O ikinci mahnısıydı. O ikinci mahnısı. Bu... Çok beğenmişim mahnını. Raymond Paulson. Babuşka, Reabuşka. Retro mahnı da ifa olunmalıydı. Necə bizim idmançılarımız görürsünüz, her il yarışmalar, bəli. Avropa çempionatı, Olimpiya vs. dünya yarışmaları, beynəlxalq turnir. Bununla idmançılar bərkiyirlər. Siz yarışma çox müsbət təsir, çox böyük məktəbdir. Həm ölkəmizin bu təbliğatıdır. O, onu, hələ onu hiç demirəm. Bəli, o başqa bir məsuliyyət, başqa bir qürurdur. Amma müğənninin inkişafı üçün müğənni özünü bir daha tanıyır. Özünün gücünü bir daha... Müttifak ya da ki digər səhnələrdə. Bəli, bəli. Ölkə çapından kənarda. Nəyə qadir olduğunu, öz gücünü sınayır. Hələ hər şey qalsın kənara. Özün özlüyündə anlayırsan ki... Artıq sən burada değilsin, oradasın. Hamı yatdı sənin ətrafında. Tamamilə düz və nə qədər peşəkar yarışmacılar olur. Orada laureat olmaq, orada diplomant olmaq, yəni o boyda yarışmacıları, ölkələri arxada qoyub birinci, ikinci olmaq, mən inandıra bilmirəm ki, bu necə hisslərdir. Ona görə, məsələn, idmançılarımız bayrağımızı ucaldanda, müğənnilərimiz, hansısa yaradıcı insanımız və yaxud da başqa peşə sahibləri birinci olanda mən onların yerinə də o dünyaya gedirəm yaxşı mənada qayıdıram. Bütün bədənim, tüklərim biz olur. O insanın hislərini keçirdirəm. Çünki biz onları keçirtmişik. Avroviziyada o biz qalib gəlirdi, mən ağlamışdım. Mən ağlamışdım Avroviziyada qalib gəlirdi. Ağlamayan insan olmamışdı və gecə saat 2-3 idi bütün Bakı ayağa durmuşdu və hamı küçələrə düşmüşdü, hamı Azərbaycan deyirdi. Bizim Elnurla ilk Avroviziyada, Elnurla Samirin çıxışı. Ən gözəl, ən uğurlu. Orada mən də düşünürəm ki, ən uğurlu çıxış məhz oldu. Orada Samirin bir də boğaz eləməyi var idi. Mən də bu dəqiqə qırılacaq bu dəqiqə bunun səsi. Dəhşət, yani o kadar mükemmel bir tərzdə ifadə edirlər. Çok büyük, yani gənc olmaqlarına bakmayarak mühteşem performansı. Aygül, sen onu bilirsən ki ya, həmin o day after day, həmin mahnı, deməli, 3 tane yerde aranjman olub, ən axırda bizim aranjman gedib oraya, Yaşar Baxışın aranjmanı gedib. Görürsən. Yani həmin, sen Eurovision'da birinci bizim mahnımız day after day, həmin mahnı deyirsən Avropada, Danimark diyorsa, haradasa Londra'da diyorsa, haradasa olub aranjman 3 ölkədə. Ən axırda bəyənili belə bizim aranjman və Göhər xanımın bu mahnısı beləcə, yəni Yaşar Baxışın aranjmanı gedib Avroviziyasına. Gör bizim necə aranjmançılarımız var da. Bizim, biz elə bir bizim xəmrimiz yorulub istedadla. Nə danışsan Yusif, mən qoy elə bunu deyirsən birində deyim sənə. Bir iki dəfə son o Türkiyədə səslənən mahnılarımın aranjmanını etmişəm orada. Ondan sonra canım sənə desin, səsimi orada zaps eləmişəm. Amma bu... Özə kimin? Tarkanın studiyası. Aha. Sən inanırsan, göndərirlər mənə mahnını, deyirəm, ay səs rejissoru, Tarkanı yazan səs rejissoru. Sən orada bir citon oldu, sən onu eşitmirsən. Sən ay burada bir yalnız... Sən, ay günah, dedim, filan saniyənin filan saniyəsini bir dinlə. Nə qədər, axırda gəlib özümüzdə, bizdə. Burada. Mən onun yenə son, bəli, halını hazırlayıb efirə buraxmışam. Yenə sən nə danışsan, bizim, sadəcə ola bilər ki, bizim... Çıxışımız dünyaya olmayıb, yəni kanallarımız və s. Məsələn, mənə deyirlər ki, sən başqa ölkədə olsaydın, sən çoxdan dünyada tanınmış biri olardın. Yəni, bizim çıxışlarımız olmayıbdır. Başqa ölkədə gedib eləməyə, öldürərəm səni. Yox, dərzi adam gedir. Yox, burada. Sən nə danışsın? Oxuyuram, mən sizin ayınə, o bizim ayınə. O, sözsüz. Yəni, bizim çıxışımız olsaydı dünyaya, yəni bizim, bildiniz necə, həm show business baxımından və s. və s. biz çoxdan... Hamısını onsuz da tozda qoyuruq. Təbii ki, belədir. Yenə də qoyuruq. Deyən, mən bu dəqiqə qulağıma dilər ki, sən Almaniyaya gedirsən. Mükafat mərasimi. Haçan gəlir, mən də Almaniyaya gedirəm. Mən 2-3 gün. Mən avqustda inşallah. Hə, yox, mən elə bildim sən bir yerdə gedərdi, elə təyyarədə bir uçardıq elə. Avqustda gedəcəm. Orada. Dəstə bir yeni bu hər halda bu sənin sevənlər üçün bomba bir partlayışdır. Bu nəyə əlaqəli? Bu nəyin mükafatlandırılmasıdır? Bu belə deyim, mən komandam, mən mətbuat katibim və ekibim bunu məndən daha yaxşı bilir. Yəni bu haqda çox da bir neçə aylar var deyə öncədən danışmaq istəmirəm. Ancaq bu möhtəşəm bir belə deyim, tədbirdir və orada ölkəmi təmsil edəcəm. Bütün, çox danışmaq yəni, lazım deyil, bizə düşmüş. Bizə düşmüş çox danışmaq. Orada bir çox dünya ulduzları çıxış ediblər, ölkələrini təmsil ediblər. Bu ildə qismət olsa, yəni hər şey təsdiqlənib. Yəni deyirəm, yenə Allah qoysa.
İnşallah. Neden olmasın? Ama herhalde ben Samir'i de görmek istiyorum. Bak ele yerlerde. Elbette. Samir'i de görmek istiyorum. Samir önce bizim seninle de bol bol Samir'i çıkmak. Bak Samir, senden bak buradan bak sözü alırım ki artık tembelliğe yok. Yok. Ben tembelliğe yok deyirəm. Samir Bağırov səhnədə hə deyirəm. Yəni budur və Aygün'dən bərk yapış. Aygün sən deyərdim. Prodüser demək istəyirəm sənə əziz olan bir canındır, ciyərindir, havandır, suyundur, çörəyindir, vuran nəbzindir. Yəni və Aygünlə bərabər məncə duetlərin daha gözəl olar, daha mükəmməl olacaq. Və solo kariyerinda və yeni mahnılar. Biz olacaq mütləq yeni mahnılar. Samir özün də danış. Hər şey yaxşı olacaq, söz verirəm. Bizə əvvəlcə danışmaq düşmür. Ha, Samir qabaqcı danışmaq düşmür. Ona görə bu ara sıra yoxa çıxır, qabaqcıdan danışır. Sənin sözləri təkrar eləyir. Yox, bir səniyə hər dəfə mən qabaq işləyim ki, Samir dedi, gözləyin mən gəlirəm. Mən deyirəm, ay Allah, Samir gəlir yeni mahnını. Samir yoxdur. Gözləyin mən gəlirəm. Atəmi magazin onlarla verişində Samir intervyu müsahibə verir. Gözləyin mən gəlirəm. Mükəmməl. Elə amma yaradıcı insanlar var ki, onları bir növ belə itələmək lazımdır. Belə, yəni çıxartmaq lazımdır, dəstək olmaq. Amma elələri var ki, onlara ehtiyac yoxdur. Onlar özləri qurur, özləri qalxır və s. hələ dostlarını da qaldırır və s. Var da xasiyyət insanlar. Məsələn, Samir çox duyğusaldır. Samir, yəni hər bir məndə də o xasiyyət var. Hamımızda var. Samirdə daha çoxdur. O bir dənə misal var. Mən rusca deyəcəm. Mən üzr istəyirəm ifadəmə görə. Deyir ki, bizdarni sami probyutsa. O belə bir şey, belə bir ifadə var. Talantım nada pomagati. İstedada kömək etmək lazım. İstedadsız özü bir səhərini keçib gedəcək. Onun gibi bu istedaddır Samir. Tamamilə düzdür. İstedadlara dəstək olmaq lazımdır. Mütləq, mütləq. Hər tərəfdən. Nəinki maddi də dəstək olmaq lazımdır. Təbii ki, hər barədə, bəli. Bəli, mənəvi də dəstək olmaq lazımdır. Bu da var, çünki indiki zamanda maddi də dəstək mütləq vacibdir. O da ki... Yalan demirəm axı, belə bir şey doğru söz danışıram da. Belə, Aygün, gəl. Duetdir yoxsa... Hə, biletini alma. Tək solo ifa gəl buraya. Bəli, biletini alma. Musiqisi Ramala aiddir. Musiqisi və sözləri Ramala aiddir. Aha. Biletini alma. Eşi dəy. Thank you.
çalana kadar yerimde Allah'ıma yalvarıram, yalvarıram. Al onu elinden, koy düşünmeyim. Hesretin elinden, yüreği titreyir ama koy açılsın seher. Zaman gözleyir, bizi gözleyir, ama gözleyir. Zamanımı alma, gidişimi anla. Zamanla düşün biraz anla, düşün biraz anla. Katarlar gitti, ama gitti. Şimdi anla, biletini alma. Katarlar gitti, ama gitti. Aktarma, aktarma. Şimdi anla, zamanla düşün biraz anla, düşün biraz anla. Katarlar gitti, ama gitti. Aktarma, aktarma. Biletini alma, düşün biraz anla. Benim için gidişimi anla, biletini alma. Katarlar gitti. Teşekkür, teşekkür Aygün, çok sağ ol. Çok sağ ol. Teşekkürler ve hazırdaysa aziz tamaşçılar geldi zamanı sizin nəzərinizə sponsorları çatdırın. Belə ki kamera məlim şahid. Apar, koyma bu dünyada mən tənha qalım. Ne olar məni də özünlə apar, koyma bu dünyada mən tənha qalım. Mən ikən kədəri əlimdən qurtar, səninlə dünyanın sevincin dadım. Mən ikən kədəri əlimdən qurtar, səninlə dünyanın sevincin dadım. Sevgilim, sən məndən ayrılıb gitsən, apar bu ürəyimi özüm. Güzeldir hayaldan gözler, sevinçten gözlerim dolmak isteyir. Ürerim
uşaq tək öyrəşim sənə. Həmişə səninlə qalmaq istəyir. Ürəyim uşaq tək öyrəşim sənə. Həmişə səninlə qalmaq istəyir. Qalmaq istəyir. Apar bu yüreğimi özümle apar. Olsan da dünyanın arasında sen, seni mehbetin aktarıp tapar. Sevgilim sen benden ayrılıp gitsen, apar bu yüreğimi özümle apar. Olsan da mehbetin ahtarıp tapar. Bravo. Bravo, burada sanki İki dənə ürək oxuyurdu. Yəni başqa bir şey demək mümkündür. Burada ürək oxuyur. Burada çox ürəklər əslində oxuyurdu. Bəstəkarın ürəyi, burada şairin ürəyi, burada aranjumançının, burada yəni Samirin, təbii ki mənim bu mahnı musiqisi Emin Şahin'a aiddir, bəli, dostumuz. Bəli. Sözləri isə canımız, ciyərimiz Cəlal Qurbanova aiddir. Ay, buradan böyük salamlarımızı. Bəli, aranjuman Muxtara aiddir. Bekləri də orada vokal Muxtar ifa edibdir. Düzənləmə də Hakan Erola aiddir. Gör nə qədər, nə qədər böyük profesionallarla çalışmışsın mahnılarsın. Amma öncə illər bundan əvvəl sən bu mahnını ifa etmişdin. Sola ifa etmişdin. Və sonra artıq yeni bir, yəni mahnının axırı da rock oldu axır elə bir. Axır rock, rockla bitirdi səni bu mahnının axırı, rock, rock getdi axırda. Sonu Muxtarın improvizasiyası. O dəqiqə bəllidir, bəli. Çox, çox orijinal olundu. Halal. Çox sağ ol, çox sağ ol. Təbrik edirəm Samir səni. Halal olsun. Mən də səni, sağ ol. Və hazırda isə, bəli, mətbəximizdə isə, of, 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 Aygün. İnan, mənə elə gəlir ki, Aygün bu dəqiqə bura gəlsə, bütün diyetasını pozacaq. Aygün diyetanı pozacaqsan, Aygün. Pozasanır, gəl. Diyeta pozulacaq, vay vay, Samir zorla diyetayı salmışsın. Yeməklərə həm, görmələr var burada, Aygün. Samir qorxur, Samir qorxursan diyetanı pozmağa. Gəl, gəl, Samir. Ay canım, necə? Samir, gör burada nələr bişibdir bu dəqiqə. Gör nə cür dadlı, ləzzətli yeməklər var burada. Necə darımız belə aşınan, bu cür aşınan? Necə ola bilər? Ziba xanımın bişirdiyi yeməklər necə ola bilər? Ləzzətli, dadlı, duzu yerində. Deməli belə. Bu aşımız... Deməli belə, ağzımızın suyu axır. Belə... Aygün düz... Ən doğrusunu Aygün dedi ki, doğrudan adamın ağzının suyu axır. Bu cür dadlı, ləzzətli yəni aş pişdi burada. Ziba xanımın... Bak, bu küküsü... Mamalar olur, hep ballarını yedir. Hə, yedirlərləri. Görünürdü Aygün. Mən dostum, Samir dayana bilmədim. Samir, diyetanı pozmağa dəyər. Dəyər, dəyər. Bu günlük mənə ki, ekskluzivlə icazə verəm sənə. Poz bu diyetanı. Bak, o isə, aha, bu isə turşulu, abqoralıdır. Aygün, bir də onun dadına bax. Gör nə cür dadlıdır. Samir, bir də bax, gör necə dadlıdır. Abqoralı, gözəl, dadlı, ləzzətli. Ziba xanın əlindən çıxan hər hansı bir yemək dadlı olmaya bilməz. Mütləq belə olmalıdır. Tamamilə razıyam. Mən buradan Aura Sarayına böyük təşəkkürüm bildirmək istəyirəm. Ziba xanımın əlindən çıxan hər bir yeməklər dadlı ləzzətlidir. Gedin orada rəyin istədiyiniz yeməkləri sifariş verin. Toylar, bisatlar, ad günləri, yəni qiymətlər də köhnə qiymətlərdir. Mən Ziba xanıma təşəkkür etmək istəyirəm. Sağ olun, çox sağ olun Ziba xanım. Çox sağ olun, əlimiz qolumuz var olsun Ziba xanım. Çox sağ olun.
bu yeməkdən Aygül Daxtı, Samir Daxtı. Demək bu yeməyi hamı, hər bir kişi. Bunlar ikisi de kaprizindirlər, ikisini de tanıyıram. Hər yemək yeməz, ikisini de tanıyıram. Çox kapriz, hər yemək yeməz. Görün ne kadar dadlı, ləzzətlidir. Yusuf müəllim, bu bayram günləri Aygün xanımla görüşmüşəm təsə, Samirlə görüşmüşük təsə. Mənim ilim o kadar uğurlu gələcək. İnşallah. Bütün illəriniz uğurlu gəlsin. İnşallah. Sağ olun, var olun. Sizlərə minnətdaram. Çox sağ olun. Bunun gözündə dedi ki, şeytan tükü var bunun. Hamıyla dil tapır. Fikir verəm mən buna. İllərdə baxıram. Hamıyla dil tapacaq. Hamıyla dil tapacaq. O mələk şeytan. Mələk şeytandır, ha. Ziba xanım, təşəkkür edirəm sizə. Çox sağ olun. Əllərinizdən olsun. Keçir studiyaya uşaqlar. Gəlirsiniz bura. Bəli, artıq yeməyimiz də bişdi. Və mənim buradan özəl təşəkkürüm olacaq. Bu da əlbəttə ki, Sultan Ekzotika dərin təşəkkürümü bildirmək. Aygün, bizim studiyamızı bəyənirsən. Studiya söz ola bilməz. Mən buradan biraz yekana çıxmaz, heç bir kanalda söz ola bilməz. Bu cür gözəl, bu cür mükəmməl ola bilməz. Sənin ekibinə də söz ola bilməz. Başda bizim rejissorumuz Natiq olmaqla. Bəli, bəli, mənim Matros klipimin yönetmeni, rejissoru. 100 illik dostum mənim. İçəri girən kimi. İçəri girən kimi. Aygün, necə dedin, necə ola bilər Natiq? Burada sənin bir, necə deyərlər, bir fikrin var. Sənin burada necə bir rejissor ideyan var. Necə ola bilər? Super de prosto sağ olsunlar. Natiqdir, hamımızın fikri var burada. Hamımızın tək dilində Natiqin yox, hamımızın fikri var. Bravo. Hər halda hər hansı bir iş ortaya gələndə müştəriyə fikirlər olmalıdır ki, yəni belə məsələ var deyil. Məsləhətli donun ətəyi gen gərək. Ayusun, studiya super, hər şey gözəl. Amma bu studiyanın əsas işığı sənsən. Bir dənə maestro, bir dənə duş. Axır ki, səsimiz bir gəlsin. Aha, yatıblar da bunlar. Ona görə deyirəm də canlı olmasın. Sənin uşaqların yatır. Təşəkkürlərim olacaq mənim Sultan Ekzotika. Bəli, bu cür mükəmməl də bunun ən gözəlini Samir layiqin söylədilər. Mənim deməyimə heç ehtiyac qalmadı. Amma buradan bir şey söyləmək istəyirəm ki, Sultan Ekzotik Azərbaycanın ilk dəfə olaraq otellər, restoranlar və villalar üçün dünyanın ən gözəl əl işi kolleksiyalarını təqdim edirlər. Ekzotik lampalar, çılçıraqlar, süfrələr, örtülər, xalçalar və keramik əl işləri. Bütün bunlar hamısı Sultan Ekzotikdə. Buradan dərin təşəkkürümü bildirmək istəyirəm Sultan Ekzotika. Əgər sizin bu gözəl dekorasiyanızı, əgər dünyanın ən Azərbaycan ən kaprizli müğənnisi bəyənibsə Aygün, ən kaprizli müğənnisi Samir bəyənibsə, ən tələbkar. Ən tələbkar. Onda mən heç deməyə ehtiyac qalmadım. Hazırda isə Samirdən mahnı eşidəcəyik bu dəqiqə. Samir, səndən mahnı eşidəcəyik. Bəli, Samir Bağırov da mahnı gələcək bu dəqiqə. Mənim sevdiyim mahnılardan biri yəqin ki olacaq. Gəl, eşidək. Mən də sevdiyim. Təbii. Zalim dünya sevenlere nest bakır. Seni benim talihimden ayırmaya darıxır. Bir nəməydi geçir getdi yuxumuza girer mi? Seni benden alan dünya bir de girip verer mi? Bilirdim ki zalim dünya sevenlere nest bakır. Seni benim talihimden ayırmaya darıxır. Bir nəməydi geçip gitti yuxumuza girer mi? Seni benden alan dünya bir de geri verer mi? Yalvarıram o yollara izlerini kaydarsın. Yalvarıram o günlere gözlerini kaytarsın. Yalvarıram her yağışa bu ağrımı soyulsun. Yalvarıram her nemeye bu hasreti olursun. Thank you.
seni her an yandıracağım. Yüreğime ahım yaşı özge elli siler mi? Sen benden alan dünya bir de geri verir mi? Yollarına peşeseler gül çiçeği kucak kucak. Bilirim ki benim yerim seni her an yandıracak. Yüreğime ahım yaşı özge elli siler mi? Sen benden alan dünya bir de geri verir mi? Yalvarırım o yollara izlerini kaydasın. Yalvarırım o günlere gözlerini kaydasın. Yalvarırım her yağış bu ahrını soyulsun. Yalvarırım her nemeye bu hasreti olursun. Hazırdaysa reklamlar gelir. Aygün sana Edelweiss'in bu dakika stüdyomuza gül geldi. Bunu sana hususuyla Aygün Kazımova için çok geldi. Edelweiss'e derin teşekkürler. Sağ olun. Sağ olsun. Sizlere teşekkür ederim. Başta Əhliman Manaf olmak şartıyla. Verişimiz sona bitir. Mən burada teşekkürlerim. Sponsorlarımız olacak. Dərin teşekkürler. Daha sonra Edelweiss Gül Salonu'na dərin teşekkürümü bildirmek istedim. Elbette ki Sultan Exotika dərin teşekkürümü ve bir dənə zərində çatırmak istedim ki studiyamızı bu gözel bəzədiklerine göre, mükemmel studiyaya göre Sultan Exotik Azərbaycanda ilk defa olarak oteller, restoranlar ve villalar için dünyanın en güzel el işi kolleksiyalarını təqdim edirlər. Exotik lampalar, çilçıraqlar, süfrələr, örtülər, xalçılar ve keramik el işleri. Döne döne teşekkürler Sultan Exotik. Mükemmel bir tərzdə arada təşkil etdiniz bizim studiyamızı. Başlıyor projeki dərin teşekkürler. Bu cür böcədə gözəl burada artifişanlık yarattılar. Ve buradan teşekkürlerim atıve nöqtən saytında olacak. Ve özel teşekkürüm divamız Aygün Ələskər kızı Kazımova ve ekstragan müğallimiz Samir Bağarovadır. Bəli, növbəti verilişlerde görüşmem ilhamımıza hoş bir deyərdim, gün arzu edirik. Sağ olun, salamat kalın. Azərbaycan, Türkiye. Beləcə iki dostluq bir yerdən. Cumhuriyet.
Yeah.